Salam, zəhmət olmasa özünü təqdim et. Salam, mən Sahib Əliyev. Mən arı ilə may ayından başlayaraq Almaniyanın Studienkolleg hazırlığına başlamışam. Burada həm alman dilindən, həm də riyaziyyatdan hazırlıqlarım olurdu. Bildiyiniz kimi ARI Beynəlxalq Təhsil Mərkəzi ÖSD imtahanı Azərbaycandakı rəsmi mərkəzidir. Mən də burada ÖSD imtahanını verib B2 sertifikatını uğurla əldə etdim. Sahib, bəs nə üçün Almaniyanı seçdin? Mənim seçdiyim ixtisas T kursudur, informatika, və düşünürəm ki, Almaniya bu sahədə özünü həqiqətən də inkişaf etdirmiş ölkələrdən biridir və mənə də kifayət qədər təhsilimi gözəl şəkildə verəcəyinə inanıram. Əla, uğurlar sənə. Bəs özündən sonrakı tələbələrə nə məsləhət bilərsən? Mən məsləhət görürəm ki, alman dilində daha çox kitab oxusunlar, yeni filmlərə baxsınlar. Bu dilin həm eşitmək cəhətdən, həm də danışmaq cəhətdən çox kömək eləyir və əlbəttə ki, nə qədər tez başlasalar dilini öyrənməyinə, daha tez də özlərini inkişaf elətdirə bilərlər. Ayrıca onu qeyd eləmək istəyirəm ki, mən Almaniyanın Paderborn kollecinə qəbul olmuşam və bu uzun və ağır yolda da mənə dəstəyi üçün ayrı təşəkkür və minnətdarlığımı bildirirəm.